Və məhz belə bir ağır, belə bir acınacaqlı, hətta dözülməz bir şəraitdə, daha dəqiq desək, 1990-cı il iyulun 22-sində Naxçıvana qayıdan Heydər Əliyev Muxtar Respublikanın faktiki işğaldan xilas etdi və ulu öndərin atdığı ən mühüm addımlardan biri də Ümid Körpüsünün inşası oldu. Yalnız bu körpünün açılmasından sonra Naxçıvan bir qədər blokadadan xilas oldu. Prezident İlham Əliyevin xüsusi olaraq vuruladığı kimi Türkiyədən gələn yardımlar Naxçıvanın qorunmasına çox önəmli töhfə verdi. Xalq ağırlı günləri tədricən arxada qoydu. Məhz Sədərək Dulucu körpüsünün istifadəyə verilməsi ilə əhalinin maddi rifahı yaxşılaşdı. Türkiyə ilə nəqliyyat əlaqələri quruldu. Gələcəkdə yeni layihələr üçün də stimul yarandı. Ona görə Ümid Körpüsünün açılması hadisəsi Naxçıvanda əsl bayram kimi qeyd olunurdu. Biz bu günü böyük həsrətlə gözləmişik. İndi isə bizim bu arzularımız, bizim bu diləklərimiz həyata keçirilibdir. Naxçıvan ilə, Azərbaycan ilə Türkiyəni bağlayan nəhəng bir körpü tikilibdir. Mən sizi bu hadisə münasibətilə ürəkdən təbrik edirəm. Bu bir coşkudur, bu bir milli coşkudur. Aras Nehri'nin ayırdığı, yılların ayırdığı, şimdi devrin değişmesi suretiyle ebediyete kadar kucaklaşıp olan Türkiye halkıyla Azerbaycan halkı, Türk milletinin iki ailesi birbiriyle kucaklaşıyor.